Nadir bəy, zəhmət olmasa, əgər yeriniz bitirdinizsə, bu mənim sizə özümün hədiyəsidir. Onu açmalıyam mən. Mikrofonu zəhmət olmasa götürün. Açın, əgər göstərmək istəsəz, göstərəcəksiniz. Göstərmək istəməsəz, o zaman göstərməyəcəksiniz. Mən bir dənə onu söyleyeyim ki, siz çox gözəl ata, gözəl insan, gözəl dost, gözəl həyat yoldaşısınız. Sevinç xanımın adına bunu söyləyirəm. Allah qismət eləsin, inşallah gözəl baba olasınız. Mənim əlim düşərlidir, bunu mən söyləmirəm, bunu mənim ətrafımdakı insanlar söylüyür. İçi... Ay ailə, buna bak, ay ailə. Bilmirəm, ürəyindən gəldi. Ay ailə, Allah inşallah nəsib eləsin ki, ay ailə, buna bak. Öz nəvənizə geyindirəsiniz. Mən ürəkdən arzuluyuram bunu, çünki siz hər şeyin ən gözəlinə layiqsiniz. Mən niyə kövrəldirsən? Can, mən sizi kövrətmək istəmirəm. Bilir, mənim çoxdan məndədir, ondan o zəif damarımı bilir. Mən bilirəm ki, siz necə baba olmaq istəyirsiniz. Allah qismət eləsin, inşallah. Bəlkə də mən babaların, necə qaynataların, ataların ən yaxşısıyam. Mənə gəlir, babaların da ən yaxşısı olacaq. İnşallah, mən bilirəm ki, elə olacaq. Mən buna inanıram və mənim əlim çox yüngüldür. İnşallah ki, tezliyinə nəvəniz olar, fərq etməz qız oğlan, qız olsa qız paltarı da alacaq. Amma ya da ona qəşən bir qızıl hədiyəsi alacaq. Çox sağ olasın, minnətdarım. Amma mən arzulayıram ki, Nadir bəyi mən o qədər çox istəyirəm və bizim ailəmiz onu çox istəyir, övladlarımız onu çox istəyir. Çox sağ olasın. Səmimiliyinə görə, necə varsa elə olduğuna görə. İnşallah, Allah qismət eləsin. Biz maskirov gedirlər. Baba olasın. Çox sağ olasın. Baba olasın. Çox minnətdarım.